Salam, hər vaxtınız xeyir olsun. Həm sizi, həm də hazırda efirimizi izləyən tamaşaçılarımızı salamlayırıq. Ağdam sakinlərinin Ağdama ilk avtobus reysi ilə səfəri davam edir. Biz ilk olaraq Bənahəli xan iqamətgahında, eyni zamanda İmarət stadionunda olduq və sakinlər təbii ki, bu ərazilərə törədilən vandalizm aktlarının şahidi oldular. 30 ilə yaxın bir müddət ərzində burada daş üstündə qalmayıb, öz gözləriylə gördülər bütün bu mənzərəni. Hazırda olduğumuz yer isə 1-ci Şəhidlər Xiyabanı sayılır. Bilirsiniz ki, Ağdam deməli çox saylı şəhidlər verən bir şəhərimiz olub və elə hazırda olduğumuz ərazidə məhz şəhidlər, 1-ci Şəhidlər Xiyabanı hesab olunur və buradakı müsahibimiz isə Ağdam işğal olunana qədər burada yaşayan Ziyafət xanımdır. Hər vaxtınız xeyir olsun. Xeyir olsun. Hoş gördük sizi Azad Ağdam'da. Çok sağ olun, çok sağ olun. Var olun, siz de var olun ki bizi vətənə getirdiniz, bizi vətəndə çektiniz, gösterdiniz. Mən bu arzu 30 ildir bu həsrətlə yaşamışam. Çok heyecanlıyam, danışa bilmirəm, biraz üzürlü hesab edin. Çok heyecan keçirdirəm. Buranı belə görəndə də həqiqətən də sarsıntı keçirdirəm. Yani şəhidlərimizin qarşısında, hamısının qarşısında baş əyirəm mən. Ona görə ki, bugünü bizə onlar yaşadıbdı. Onlar bizi bu torpağa ayaq basmağa bir daha bizə qismət elibdi. Şükürlər olsun Rəbbimə. Qazilərimizə də can sağlığı arzulayıram. Möhtərəm Ali Başkomandanımıza, Prezidentimizə, Ali Başkomandanımıza öz təşəkkürümü bildirirəm. Dərin təşəkkürümü bildirirəm bugünü bizə yaşatdığı üçün. Şükürlər olsun bu ən böyük arzumuz olubdu bizim. Vətənə gəlmişik, vətəni görmüşük. Təəssüf ki, bu cür görmüşük, amma buna da şükür eləyirik. Bu ərazi xatirinizdədir mi? Yəni, bax, bu ərazi ətrafda gəldiyimiz... Hə, bu ərazi, deyəsən, Şuşaya gedən yoldur. Mən biraz çaşmışam. Deyəsən, Şuşaya gedən yoldur. Yəni, məktəb vaxtı Şuşaya getmişəm bu ərazidə. Amma o meçid tərəflər, o ərazilər mənim ən çox getdiyim yerlərdir. Yəni, orada pasaj var idi, orada bazar var idi, orada meçid var idi, mədəniyyət evin. Bacımın, qardaşımın evini gördüm oradan. Yəni, Çörək Muzeyinin qarşısında gördüm. Çox həyəcanlıyam, çox pis vəziyyətdə gördüm. Yenə buna da şükürlər olsun ki, onu gördüm, bacı qardaşımın evini gördüm, kürəkənimizin ata evini gördüm bu tərəfdə. Şükürlər olsun, bugünə də şükür, bugünə də şükür, bunu gözləyirdik. Valla deyərəm ki, elə bilirəm ki, yuxudur. Heç mən hiss eləmirəm ki, mən bura gəlmişəm. Bəlkə də bilmirəm, yuxudur, yəni yox, aşkardır. İnşallah bundan sonra daha tez-tez gələcək. Şükürlər olsun. Gün o gün olsun öz evimizi də görək, elə baxdım, boylandım, baxdım, belə görə bilmədim, təəssüf. İnşallah ki, indi növbəti dayanacaq məntəqəmizdə məhz sizin eviniz yerləşən hissəni də görəcək. Onu qeyd edəyim ki, Ağdam səfərinin iştirakçılarıyıq bizdə. Bugünkü səfəri məqsədi isə məhz Ağdamda olan sakinlərin öz yurt yuvalarına deməli, gəlişini təşkil etməkdir. Bir daha qeyd edirəm, İmarət stadionu, eyni zamanda Pənahəli xan iqamətgahından sonra Şəhidlər xiyabanına gəldik. Çörək deməli, zavodunu ziyarət elədik və daha sonra isə, yəni növbəti dayanacaq məntəqəmiz isə bizim məhz Ağdam məscidi olacaq. Orada təbii ki, ibadət olunacaq. Daha sonra isə səfərimiz təbii ki, qrafika uyğun olaraq davam etdiriləcək. Bizim bu saata çatdıracağımız məlumatlar isə bunlar idi. Buyurun, söz yenidən sizdədir.